Altın Buto'ya hoş gelmişsiniz. Bize reklam çarkı lazım idi. Gəlin biraz məlumat verin. Çok güzel yeni təmirdən çıkmış zalımız istirahat için əvəzsiz bir yerdi. Aşbazdan tutmuş ofisantlara kadar hamısı xüsusi seçilmişlerdi. Şah plovu təkcə B gəlin masasına değil, her masaya verilir. B gəlin karşılanmasından tutmuş gecenin musiqi hissəsini profesyonallara həval etmişik. Ölkəmizin bütün ulduzları da dostlarımızdır. Qonaqlarımızın istəyinə görə dəvət edə bilərik. Yeni yay məkanı, restoranımız artık ixtiyarınızdadır. Lüks kabinələrdə milli Avropa ve Gürcü mətbəxini sifariş verə bilərlər. Reklama ihtiyacımız yoxdur, sadəcə reklam çarxımız yox idi, olmasını istədik. Çox sağ olun, ideyalarınızı gözləyəcəyik. Sağ olun, buyurun. Altın Buta. Reklama ihtiyaç var.